27 sentyabr 2020. Bugün Azerbaycan tarihine Ədalət Günəşinin doğduğu gündür. Bugün 30 ilə yaxın bir müddət ərzində bir xalqın zəncirlənmiş arzularının azadlığa çıxdığı gündür. O səhər bütün Azerbaycan xalqı təlaş içində müharibə başladı cümləsiyle açdı. Həmin gün insanların keçirdiyi qorxu, həyəcan, sevinç, qürur hissləri bir-birinə qarışmışdı. Birinci Qarabağ müharibəsində öz havadarlarına arxalanaraq xalqımızın başına gətirilən müsibətlər insanların içindəki qorxu hissinin doğmalı imkan vermirdi. Ancaq heç kim bilmirdi ki, bu müharibə 30 il əvvəl başsız qalmış Azərbaycanın təpədən dırnağa qədər silahlanmış güclü qüvvələr qarşısında aciz qaldığı o müharibədən deyil. Bu müharibə ümummilli liderimiz Seydar Əliyevin şah əsəri olan güclü, qüdrətli Azərbaycanın müharibəsi idi. Heydər Əliyev həmişə deyirdi, mən inanıram ki, mənim etmədiklərimi İlham Əliyev edəcək. Müdrik, uzaqgörən siyasətimiz qurub yaratdığı Azərbaycanın, onun güclü ordusunun vaxtı gələndə nələrə qadir olacağını bilirdi. Elə belə də oldu. Canan prezidentimiz İlham Əliyev atasının başladığı daxili və xarici siyasəti uğurla davam etdirdi. Ali Baş Komandan Azərbaycanın hərbi gücünü artırdı. Ölkədə ordu quruculuğu ən yüksək səviyyəyə çatdırıldı. Elə bunun nəticəsi idi ki, 27 sentyabr tarixində erməni terroruna qarşı başlamış əks tutum əməliyyatları uğurla başa çatdı. Azad düşmən 30 ildir ki, işgal olunmuş torpaqlarda qurduğu və möhkəmləndiyi istehkamlar zəmin tutduq cinəsində darmadağın edildi. Rəşadətli Azərbaycan ordusu hər an, hər saat, hər gün uğurla ilərləyir, düşmənə sarsıcı zərbələr edilirdi. Müzəffər Azərbaycan ordusu azğın düşməndən xalqımızın qisasını döyüş meydanında alırdı. Uğurlu hərbi əməliyyatlar ordumuzun yüksəkliyini daha da artırır və qələbəyə biraz da yaxınlaşdırırdı. Qısa bir müddət ərzində Cəbrayıl, Füzuli, Zəngilan və Qubadlı rayonları işğaldan azad olundu. Məğlubiyyəti həzm edə bilməyən erməni zavallıları sonlarının gəldiyini görsələr də təslim olmaq istəmirdilər. Nəhayət 8 noyabrda Şuşanın işğaldan azad olunması mənfur düşmənin öz məğlubiyyəti ilə barışma məsuliyyətində qoydu. 10 noyabr 2020-ci il saat 00:00-dan etibarən bütün döyüş əməliyyatlarını dayandıran atəşkəs bəyanatı imzalandı. Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında imzalanmış üç tərəfli bəyannaməyə görə bir cümlə də atılmadan Ağdam, Laçın və Kəlbəcər rayonları da Azərbaycana qaytarıldı. Və bununla da Azərbaycan 44 günlük haqq savaşında qalib gəldi. Tarixi ədalət bərpa olundu. Qarabağ bizimdir, bizim də olmalıydı. Burada xain düşmənin beli qırılmalıydı. Bizim türk əslimizi dünya tanımalıydı. İşğaldan azad oldu cənnət məkan yurdumuz. Sağ ol baş komandanım, var ol milli ordumuz. Ana vətənimizi qoruyar ər igidlər, müstəqil ölkəmizə hər an sifər igidlər, şəhidlik zirvəsinə udalan nər igidlər. Gücümüz, qüdrətimiz yer üzünə səs saldı. Üç rəngli bayraq.